Selam hörmətli dostlar, Azərbaycanda hüquq müdafiəçi Bakhtiyar Məciyev aydan artıq dikə açıq aksiyası keçirir və həyatda qəs edir. Çünki İlham Əliyev quldur başı naziri vilayət Eyvazın onu günahsız yerə həbs etdirib. Mən şəxsən əminəm ki, Bakhtiyar Hacıyev həbsindən İlham Əliyevin də xəbəri var. Çünki bizim ölkəmizdə hər şeyə o qərar verir. Bugün Bakhtiyar Hacıyev sağlamlığının hansısa vəziyyətdə olmasına xəbərimiz yoxdur. Amma hamımız bilirik ki, o ölüm-dirim mübarizə aparır. Buna görə də beynəlxalq təşkilatların tələbi etmək lazımdır ki, onu azad edilməsi üçün hər gün İlham Əliyevdən tələb etsinlər. Biz Bakhtiyar Hacıyev timsalına bütün siyasi məhbusları azadlıq tələb edirik. Bütün siyasi məhbusları azadlıq. Bakhtiyar Hacıyev azadlıq. Uşaqla bəyədir. Samir Aşıramı azadlıq. Anar Əliyevə azadlıq. Cəfər Mirzəyevə azadlıq. Pirvan Kərimliyə azadlıq. Samir Aşıramı azadlıq. Anar Əliyevə azadlıq. Cəfər Mirzəyevə azadlıq. Mütəllim Orucovə azadlıq. Əmək Zeynalıya azadlıq. Rədd olsun diktator. İlham Əliyev ailəsi. Rədd olsun ailə hakimiyyəti. Danışmaq istəyən var.